dünən gecədən səhər saat 8-ədək bütün cəbhə boyu Ukrayna ordusu döyüş əməliyyatları aparır. 450 rus hərbiçi məhv edilib, 600 əsgər isə əsir götürülüb. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Uninfoaz'ın xəbərinə görə bu barədə Ukraynada yaşayan Ertural Mürsəlov rəsmi mənbələri istinadən sosial şəbəkədə məlumat yayıb. Eyni zamanda Ukraynanın silahlı qüvvələri də Sum vilayəti istiqamətində Rusiya ordusunun darmadağın edildiyini və Kiyev hərbi güclərinin Rus dövlət sərhəd xəttinə çatdığının xəbəri də yayılıb. Bu barədə Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Oleksi Danilov da Facebookda yazıb. Təcavüzkar terrorçu dövlət olan Rusiya ilə müharibənin 7-ci gününə 5-ci ön bölmə hərbi dəstələrimizin sərhədçiləri Rusiya silahlı qüvvələrinin bölmələri ilə birgə. Sum vilayətində Ukraynanın dövlət sərhəd xəttinə çıxıb. Şiddətli döyüşlər gedir, geniş miqyaslı təmizlik işi aparılır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.